Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülker Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Bakı aeroportunda 15 ölkənin vətəndaşlarına 2 dəqiqəyə viza veriləcək. Bugündən etibarən Heydər Əliyev adına Beynəlxalq Hava Limanında Asan Viza özünün xidmət terminalı vasitəsilə əcnəbilərə vizaların verilməsinə başlanılıb. 15 ölkənin vətəndaşları Asan Viza vasitəsilə birbaşa viza ala biləcəklər. Siyahıda Bəhreyn, Birləşmiş Ərəb Əmirlikləri, Cənubi Koreya, Çin, İran, İsrail, İndoneziya, Küveyt, Qətər, Malayziya, Oman, Səudi Ərəbistanı, Singapur, Türkiyə və Yaponiya daxildir. Quraşdırılmış Asan Viza özünə xidmət terminalları xüsusi təyinatlı ümumi vətəndaş pasport oxuyucuları, elektron ödəmələr üçün post terminallar və nəqd ödəmələr üçün əskinas qəbul edicilərlə təmin olunub. Asan Viza portalı və özünə xidmət terminalları Azərbaycan, İngilis, Fransız, İspan, Ərəb, Fars və Rus dili olmaqla 7 dildə fəaliyyət göstərir. Mərhum jurnalist Zabil Müqabiloğlunun bacısına mənzil verildi. Xəbər verdiyimiz kimi, mərhum jurnalist Zabil Müqabiloğlunun bacısı Sevinc Əliyevə Masazır qəsəbəsindəki məcburi köçkünlər şəhərciyində yeni mənzillə təmin olunub. Mayın 15-də mənzilin açarı Sevinc Əliyevaya təqdim olunub. Prezidentimiz İlham Əliyevə və Qaçqınqomun sədri Rövşən Rızaevə məni evlə təmin etdiklərinə görə təşəkkür edirəm. Çətin günümdə mənim yanımda olan jurnalistlərə minnətdaram deyə Sevinc Əliyevə bildirib. O, sosial şəbəkələrdə yeni mənzilinin şəkillərini də paylaşıb. Xatırladaq ki, bu ilin martın 21-də mərhum jurnalistin bacısının Pirşağı qəsəbəsi mənşəl düşərgəsindəki mənzili yanaraq kül olub. Bundan sonra kirayədə yaşayan Sevinc Əliyevə maddi və mənəvi problemlərinə üzləşmişdi. Bayıldakı sürüşmə ilə bağlı Səbail rayon icra hakimiyyəti açıqlama verib. 2018-ci il mayın 15-də saat 20:00 radələrində Səbail rayonu Bayıl Yaşayış sahəsi Buxta küçəsində yeraltı proseslərin təsiri ilə torpaq sürüşməsi baş verib. Bu zaman 2 fərdi yaşayış evi tam, ikisi isə qismən dağıntılara məruz qalıb. Daha 20 fərdi ev də təhlükəli ərazidədir. Səbail rayon icra hakimiyyətinin verdiyi məlumata görə bu ərazidəki mövcud yaşayış və digər tikililər hələ Sovet hakimiyyəti illərində əsas etibarı ilə keçən əsrin 50-ci illərindən tikilib. Onların əksəriyyəti bir mərtəbəli, möhkəm təməli olmayan, uzun illər istismar olunduğundan resursları tükənmiş evlərdir. Evlərin böyük əksəriyyəti Səbail Mənzil Kommunal Təsərrüfat Birliyinin balansındadır. Bir qədər əvvəl sakinlərin müraciəti ilə ərazi tikililərin vəziyyəti ilə bağlı rayon icra hakimiyyəti və Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri tərəfindən araşdırmalar aparılıb və binaların qəzalı və təmirə yararsız olması ilə bağlı rəy verilib. Rayon icra hakimiyyəti tərəfindən məsələ ilə bağlı Nazirlər Kabinetinə müraciət olunub. Bayıldakı sürüşmə prosesləri ilə bağlı artıq təcrübəsi olan Səbəli rayon icra hakimiyyəti tərəfindən qabaqlayıcı tədbirlər görülərək bir qədər əvvəl qəzalı vəziyyətdə olan Buxta küçəsi 9 ünvanında yaşayan ailələr artıq köçürülüblər. Görülən işlər sakinlər tərəfindən müsbət qarşılanıb, onlar ümid edirlər ki, yeni fəaliyyətə başlayan Nazirlər Kabineti tərəfindən yaranmış problemlər tezliklə həllini tapacaq. Bugünün sonuncu xəbərini diqqətinizə çatdırırıq. Sabit Polkovnik üçün 7 il həbs tələb olundu. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində dələduzluqda təqsirləndirilən Daxili İşlər Nazirliyinin su nəqliyyatında polis idarəsinin Ələt Portunun sabiq rəisi polis polkovnik leytenantı Fərhad Məmmədxanova cəza istənilib. Hakim Samir Əliyevin icraatında olan prosesdə dövlət ittihamçısı çıxış edərək Fərhad Məmmədxanovun 7 il müddətini azadlıqdan məhrum edilməsini istəyib. Qeyd edək ki, Fərhad Məmmədxanov Baş prokuror yanında Korrupsiyaya qarşı mübarizə idarəsinin əməkdaşları tərəfindən tutulub. Onun barəsində həbs qəti imkan tədbiri seçilib və bir saylı istintaq təcridxanasına göndərilib. Fərhad Məmmədxanov işə düzəltmək adı ilə 185 min manat mənimsəməkdə ittiham olunur. Onun barəsində Cinayət Məcəlləsinin 178-ci dələduzluq maddəsi ilə cinayət işi başlanılıb. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.